vətənimizdə və Dağıstan zərəbində baş verənlər təbii ki, ürək açan deyil. Lakin, çox ciddi bir siqnaldır. Mən ümid edirəm ki, bu ciddi siqnalı artıq hər birini tutmuşsunuz. Əgər xatırlayırsınızsa, il yarım, bəlkə də 2 il bundan qabaqla, mən demişdim, bu işğalçı rejimin siyasəti hansı metodlarla həyata keçirilir. Onların biri də buydu ki, birinci mərhələdə Azərbaycan vətəndaşlarını, Azərbaycanı, öz vətənlərini tərk etməyə məcbur edirlər. İqtisadi, sosial, siyasi, hüquqi mexanizmlərlə insanlar öz yurtlarını tərk etməyə məcbur edilir. Təhrik edilir. Necə ki, 4 milyon Azərbaycanlı deməli, indi Rusiyada yaşayır. Haradasa 1 milyona qədər Avropada, Kanada, nə bilim, Avstraliya. Elə bir dövlət yoxdur ki, dünyada biz Azərbaycanlılar orada dilənçi gündə yaşamayaq. Nə qədər alçaldıcı olsa da, bu faktı da biz etiraf eləməliyik ki, o ölkələrin hamısında əksər Azərbaycanlılar təmizlik işlərində çalışırlar. Zədən 2 diplom var, 2 ali məktəb qutarıbdır. Ya xidmət sahəsində işləyir, taksi sürür, nə bilim, yol süpürür, ya restoranda qab-qacaq yiyir, ya yemək pişir və s. ya da qarsonluq edir. Budur, vəziyyətimiz budur. Birinci mərhələ buydu demişdim ki, bu metodlarla xalqımızı Azərbaycanı tərk etməyə məcbur edirlər. Sonra ikinci mərhələ gəlirdi, demişdim ki, birazdan sizi öz vətəninizə qayıtmağa qoymayacaqlar və bunun üçün də qanunlar qəbul olunacaq. Xatırlayırsınızmı? Bilmirəm, məni izləyən adamlar arasında tamaşaçılar, köhnə bizim tamaşaçılar var, yoxsa yox. Amma mən bunu demişdim, xəbərdarlıq edəmişdim, öyrədə necə bu eləyəcəklər, bunu izah eləmişdim. Xatırlayırsınızsə, konstitusiya dəyişdirilməklə başqa ölkənin vətəndaşlığını qəbul eləyən azərbaycanlı avtomatik olaraq Azərbaycan vətəndaşlığını itirmiş sayıldı. Sən əgər, oy Allahım, baxın, fikir verin. Sən əvvəl məcbur edir ki, Azərbaycanda yaşaya bilməyəsən. Bu gün yüzlərlə, minlərlə adamlar çöllərdədir. Qeyri-müəyyən həyat yaşayırlar, ailələr dağılır, ailə uşaqları başsız qalır, qadınlar ərsiz qalır. Ana bir yanda, ata bir yanda, bazı qardaş bir yanda, dəhşətli bir vəziyyətdir. Azərbaycan xalqının başına elə bir oynatırlar ki, sonra da qanun qəbul edirlər ki, əgər sən gedib Almaniyanın vətəndaşlığını qəbul edəsən, bu deməkdir ki, sən Azərbaycanın vətəndaşlığın düşdü. Və nə baş verir bundan sonra? Sən Azərbaycana qayıda bilməzsən, Azərbaycana, doğulduğun vətənə, bu torpağı sənə Allah eləyibdir. Sənə vətən veribdir Allah-u Teala. Allahın sənə verdiyi vətənə bu günləri heydərizmin iradəsindən uyğun olaraq qayıda bilməzsən. Ya viz almalısan, pul ödəməlisən, ya da səni bıraxmayacaqlar vətənini. Necə ki, indi Dağıstanda həmin hatırlar baş verir. Xatırlayırsınızmı? Demişdim mən. O vaxt mən inanmadılar. O vaxt mən söylədilər, təhqir elədilər, ağızlarla danışdılar. İndi də deyirəm sizəsən vətənilər. Necə ki, gec deyil. Əgər əl-ələ verib qalxıb ayağa, bu rejimdən canımızı xilas eləməsək, və hansı ölkənin, hansı dövlətin vətəndaşlığını qəbul etməklə nasıl olmayaraq, bütün Azərbaycanlılara bu torpağı vətən danızaq, istədikləri vaxt getmək, gəlmək, seçmək və seçilmək hüquqlarını tanımasaq, vəziyyətimiz yaxşı olmayacaq. Rejimi biz dərhal dəyişdirməliyik. Bu işğalçı rejimdir. Bu işğalçı rejimdir, dostlar. Bu baş verənlər səhv deyil, nöqsan deyil. Bu baş verənlər çox dərin düşünülmüş, ağıllı erməni milləti tərəfindən sənin əleyhinə əvvəlcədən planlaşdırılmış bir proqramın icrasının mərhələsidir. Başa düşün. Birazdan elə qanunlar qəbul olunacaqdır ki, sən Azərbaycanda yaşaya bilməyəcəksən. Məcbursan gedəsən, hələ indiyə qədər siyasi metodlarla bunu eləyirlər. Bizdən qanun qəbul olunacaq. Filan işi görən adam, filan səhvi deyən, nöqsan eləyən adam vətəndaşlıq hüququndan məhrub edir. Getdi. Dünyada belə bir şey yoxdur, əzəm vətənilər. Və
Bu dünyada öyle bir devlet yoktu ki, hatta bu pandemiya şəraitinde öz ülkesinde kaçmak isteyen vatandaşı sərhəddində saxlasın. Böyle bir devlet yoktu. Yalnız sende de Azerbaycan'dadır. Niye? Senin ülkenin işgal oldu. Ben deyene inanmırdınız bana. Ben deyene inanmırdınız. Ben Heydar Əzmin mahiyyatını 2 il bundan qabaq aşmağa başlamışam. Faktlarınızı deyirəm, mənə inanmırsınız. Neyin eləyəm ki, inanasınız ki? Mənə yox, ey. Heydar Əzmin, onun mahiyyatını başa düşəsiniz. Siz mənə nə gözdən görürsünüz görür. Kim nə deyir desin? Ama Heydar Əzmin nədir? Onu sən dərk eləməsən, anlamasan, sənin qurtuluşu yoxdur.